Bu görüntüler Səudi Ərəbistanın restoranlarından birində qeydə alınıb. Əl-Nəsr klubunun ulduz futbolçusu Cristiano Ronaldo sevgilisi Georgina Rodriguez'in doğum gününü qeyd etmək üçün getdiyi məkanda maraqlı hadisə yaşayıb. Cristiano onu görən insanlar telefonlarını çıxararaq onu çəkməyə başlayıblar. Bunu görən Ronaldo da öz telefonu ilə həmin insanları çəkib. Sonra isə gülərək öz masasına doğru gedib. Hatırladaq ki, Cristiano Ronaldo ötən ilin dekabrında Əl-Nəsrə azad agent kimi keçib. Hələlik cəmi bir rəsmi maçda meydana çıxan 37 yaşlı forward gol vurmayıb. Əlavə edək ki, Portuqaliyalı ulduzun şərəfini qoruduğu Əl-Nəsr hazırda 33 xalla Səudiyyə Ərəbistanın çempionatına liderlik edir.